Laçın dəhlizi indi açılmalıdır. RTV xəbər verir ki, bunu Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Joseph Borrell Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov ilə telefon danışığında deyib. Borrell bununla bağlı fikirlərini X-də də bölüşüb. Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramovla söhbətdə Qarabağ ermənilərinin düşdüyü humanitar vəziyyətlə bağlı narahatlığımı təsdiqlədim. İndi Laçın dəhlizi açılmalıdır. Digər yollar, məsələn, Ağdamda həll yolu kimi açıla bilər, lakin alternativ deyil, Borrell öz rəsmi X hesabında bildirib.